Son günlər siyasi məhbuslara ailələri ilə görüşə icazə verilmədiyi və azlıq aksiyası keçirməsi gündəm mövzusu olub. Azərbaycan Beynəlxalq Bankının İdarə Heyətinin sabiq sədri Cangir Acıyevin ailəsi onunla görüşə bilmədiklərini deyir. Cangir Acıyevin başçısı Əmin Acıyeva onunla görüşə problemlər yaradıldığını bildirib. Penitensiyar xidmət isə Əmin Acıyevanın diyalarını təksib edib və belə halın yaşamadığını bəyan edib. Azərbaycanda həbsə məhkum olunan məhbusların azlıq aksiyası keçirməsinin səbəbi özlərinə diqqəti cəlb etməkdir. Bu yaxında həbsdən azad olunan keçmiş siyasi məhbus Zəfər Əhmədov Kanal 10-a məsələ ilə bağlı münasibət bildirib. Bilirsiniz, siyasi məhbuslar Azərbaycan vətəndaşlarının bir kateqoriyasıdır, belə deyək, və ümumiyyətlə götürüləndə məhbusların bir kateqoriyasıdır. Ona görə də buna ayrıca bir, deyək ki, xüsusi bir ayırmağa ehtiyac olmur. Çünki istəyir ilkin saxlama müəssisələrində, istəyir cəza çəkmə müəssisələrində, aydın məsələdir ki, vəziyyət Avropa standartlarına, belə deyək, uyğun deyil. Bununla bərabər ayrıca olaraq siyasi məhbuslara da ayrı-ayrılıqda öz şəxsiyyətlərinə görə, hansı fəaliyyətlərinə görə təcriblər də olunur ki, onlara görə də biz bunu işıqlandırırıq da, ictimailəşdiririk də, bəzən heç ictimailəşdirmirik də, ehtiyac olmur ictimailəşdirməyə. Onlar özləri də yəni kifayət qədər mübarizə alışmış və öz hüquqlarını qorumağa hazır olan insanlardır. Ona görə bir qayda olaraq onlar bu təzyiqlərə cavab verə bilirlər, kifayət qədər effektiv cavab verirlər. Amma hər bir halda biz onlara həmişə məsləhət görmürük ki, onlar aclıq aksiyası kimi aksiyalara əl atsınlar. Çünki bu Azərbaycan kimi ölkələrdə, hətta adi humanitar qaydaların da, humanitar qanunların da əməl olunmadığı ölkədə az effektivdir. Yəni, bu gün öz görürsünüz, hakimiyyət heç nədən qorxmadan cəmiyyətə mesaj verir ki, mən istədiyimi edə bilərəm, bundan da pis edə bilərəm. Ona görə də elə mübarizə üsulları Azərbaycan kimi ölkələrdə effektivdir. Yəni, bu yaxınlarda bilirsiniz, Murad Adilov da aclıq aksiyasını əl atmışdı, bu yaxında Əhsən Nurzadə da aclıq aksiyasını əl atmışdı. Ondan qabaq, bir müddət qabaq Əfqan Sadıqov hələ cəza çəkmə müəssisəsində olanda onda da belə hal olmuşdu. Onda da biz məsləhət görmüşdük ki, belə addımlar olmasın. Çünki az effektivdir o ağzını tikmək, aclığa əl atmaq. Bundansa başqa effektiv, daha effektiv mübarizə metodlarından istifadə eləmək olar. Hər bir halda müəyyən yollarla bunu bizə xəbər vermək olar. Biz bunu ictimailəşdiririk, çalışırıq hansısa işlər görməyə. Çünki bilirsiniz, bu hər dəfə, hər bir halda məhbusun siyasi məhbus olmağı ilə əlaqədar olmur. Daha doğrusu. Məsələ burasındadır ki, o çatışmamazlıqlar, yəni qanun pozuntuları, qaydaların pozuntuları, daxili qaydaların pozuntuları bütün cəza çəkmə müəssisələrində və ilkin saxlama müəssisələrində var. Siyasi məhbuslar isə buna alışmaq istəmirlər. Siyasi məhbuslar bununla barışmaq istəmirlər. Məsələn, elə yerlər var ki, elə cəza çəkmə müəssisələri var ki, orada bu paykavoy zəng deyirlər də, paykavoy zəng yoxdur. Yəni, istəyirsən gündə 10 dəfə zəng elə, hər dəfə 1 manatı ver. Və yaxud Binəqədi təcridxanasında zəngin 1 dəqiqəsi 2 manat idi. Yəni, dünyanın heç bir yerində bu qiymətə zəng yoxdur. Və yeməyin keyfiyyətindən, münasibətdən, qeyd insani münasibətdə də olan çatışmamazlıqlar olur ki, bu da aydın məsələdir. Yəni, bilavasitə deyək ki, bu o şəxslərin siyasi məhbus olmağına görədir. Belə şeylər biraz az rast gəlinir. Yəni, rast gəlinib belə şeylərdə, yəqin bilirsiniz. Qobustan qapalı müəssisəsində Müsəlman Birliyi Hərəkatının üzvlərinə qarşı, başqa təcridxanalarda, 13 nömrəli təcridxanada, başqa təcridxanalarda olub belə şeylər. 9 nömrəli təcridxanada məhz Rüfət Sadıqova qarşı olub belə münasibət. Cavid Şirəliyevə və Rüfət Səfərova qarşı belə münasibətlər olub. Bundan daha artıq, yəni əksər hallarda sadəcə onların o cəza çəkmə müəssisələrində olan qanunsuz hərəkətlərə, qanunsuzluqlara göz yummaq istəməməkləri ilə bağlıdır. Hər halda təzyiq olunubmu həbsxanada, yəni yox, o mənada, yəni müqayisədə götürəndə başqa siyasi məhbuslarla birincisi elə bir təzyiq olunmayıb. Belə deyək, köpüd münasibət və yəqin ki, ümumiyyətlə götürəndə köpüd münasibət də Avropa standartlarına görə işgəncələr sırasına girir. Amma mən bunu qabartmaq istəməzdim. Çünki başqaları ilə münasibətdə birincisi mənim çəkdiyim cəza cəmi bir ay, bu çox az cəzadır, az müddətdir. İkincisi də ki,
Onların çəkdiklərini mən çəkməmişəm. Hər halda elə bir münasibət olmayıb ki, mən deyim, mənə qarşı hansısa bir psixoloji və yaxud fiziki təzyiq növlərindən istifadə olunub. Sadəcə köpüd münasibət, sənlə münasibət, özündən yaşlı adama sən münasibət eləmək, səsin tonunu qaldırmaq, üstü örtülü də olsa hədələmək, təzyiqlə hədələmək, bir ay ərzində yataq dəstlərinin dəyişdirilməməsi, içməyə suyun olmaması. Amma bunlara hər halda təzyiq kimi bilmirəm, demək biraz yaxşı da çıxmır. Çünki bugün həbsdə olan siyasi məhbuslarımıza daha artıq təzyiqlər, daha artıq işgəncələr var.